Medilife klinikdən dəvətli tibb üzrə fəlsəfə doktoru, pediatr həkim Afaq Səfərova anadan gəlmə hipotireoz haqqında bəhs edəcək. Bu xəstəlik daha çox hansı uşaqlarda müşahidə olunur? Onun müalicəsi necə aparılır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Çox maraqlı bir mövzudur. Qalxana bənzər vəzi ümumilikdə bir bütün orqanlarımızı bir orkestra bənzətsək, onun maestrosudur. Hipofiz vəzi və qalxana bənzər vəzilər bunlardır. Saçımızdan dırnağımıza qədər hər şeyi idarə edirlər və anadan gəlmə hipotireoz, yəni qalxana bənzər vəzinin funksiyası aşağıdır. Çox maraqlı mövzudur, həqiqətən. Bunu kifayət qədər saatlarca müzakirə edə bilərik, amma məhdud zaman çərçivəsi çox diqqətli olun. Qonağımız artıq studiyamızdadır, onu yenə də tanıyırsınız, daimi tamaşaçılarımız. Medilife klinikasından dəvətli həkim pediatr Afaq xanım Səfərova. Xoş gəlmişsiniz. Çox sağ olun. Afaq xanım, nədən söhbət gedir? Anadan gəlmə hipotireoz dedik. Adətən hipotireoz dedikdə biz böyük insanlara həmişə nəzərə tutur. Bu səbəb uşaqlardan danışacaq. Sırf da çünki bəzi analar elə başa düşür uşaqlarda, yəni onların dilində desək zob olmur. Lakin bu hətta anadan gəlmə də olur uşaqlarda. Mən burada ilk nəyə qeyd etmək istərdim? Yəni uşağın sağlam dünyaya gəlməsi təbii ki, hələ bu uşağın ömür boyu sağlam olacağı anlamına gəlmir. Ona görə də bu anadan gəlmə hipotireoz, yadınızdadırsa biz fenilketonuriya da danışmışdıq. Bu kimi tip xəstəlikləri, bu kimi tip metabolik xəstəlikləri aşkar etmək üçün, yəni vaxtında topuq qanı testi, yəni o screening test, mən bu testi bacardığım qədər hər yerdə demək vurğulamaq istəyirəm. Çünki bu testin vacibliyini inanan, yəni bu testi edənlər də azdır. Ona görə bu test çox vacibi bir testdir. Demək istərim, topuq qanı testi nədir? Yəni bu bir çox klinikalarda, bizdə əvvəllər tək özəl, bəzi özəl klinikalarda olunurdu. Lakin fevral ayından baş neonatoloq özü artıq bir rutin kimi bütün klinikalarda olunacağı söylədi. Və biz inanırıq ki, artıq bu hər yerdə olunur. Çünki çox vacibi bir testdir. Və bunu aşkarlamaq niyə vacibdir? Topuq qanından, uşaq anadan olduğu gündən, 3-cü, 5-ci günündən bütün metabolik xəstəlikləri, tək hipotireozu deyil, aşkarlamaq üçün topuqdan qan alınır və biz bu uşaqda bu xəstəlikləri aşkarlaya bilirik. Əgər biz bunu topuq qanı testi etməsək, hətta 6 ay belə gec başlasaq bu uşaqdakı topuq qanı testi və ya digər klinik əlamətləri görərsək, bu uşaqda artıq psiki, fiziki və əqli inkişafdan geri qalma olur. Yəni, biz bu əqli inkişafın qarşısını almaq üçün bu topuq qanı testi çox vacibi bir testdir. Hətta 3 ay gecikmə uşağın IQ-sündə azalma müşahidə olunur. 6 ay gecikmədə isə bir artıq uşağın IQ-sündə sıfırlanma görürük. Yəni, tam əqli inkişafdan geri qalan bir uşaq olur. Ona görə topuq qanı testi çox vacib bir testdir. Niyə 3-5 günündə, ilk günündə olunması doğru deyil ki? Çünki fizioloji olaraq hormonların artması olduğu üçün, yəni bu bizi fizioloji ilə qarışdıra bilər. Ona görə 3-5-7 günündə topuq qanında alınan test bizə doğru nəticəni göstərəcək. Biz burada vurguladık ki, anadan gəlmə hipotireoz. Yəni, burada qalxana bənzər vəzin özünün inkişaf etməməsinə söhbət gedir, yoxsa vəzi var, funksional fəaliyyət var? Bilirsiniz necə? Ya vəzi heç yoxdur, ya ola bilsin vəzi qismən var, ya da ola bilər vəzi normaldır, lakin o hormon ifraz oluna bilmir. Yəni, bu halları təbii ki, həkim araşdırmalıdır, səbəbini bilmir. Əgər vəzi qismən varsa, biz uşağın əqli inkişafına gecikmiş də olsa, təsir etsə, qarşısını ala bilərik. Lakin vəzinin heç olmaması nəticəsində bu gecikmiş halda artıq tam əqli inkişafdan geri qalan bir uşaqda. Hətta gecikmiş halda biz hormon başlasaq belə bunun qarşısını ala bilmərik. Ona görə topuq qanı testi bir də deyirəm, çox vacibi bir testdir. Əlamətlərindən bəhs edək, necə bilmək olar? Bəli, mən indi əlamətlərin sizə deyəcəm, lakin biz bu əlamətləri görürüksə, bu artıq gecikmiş deməkdir. Bəli, məsələn, analar nəyi görür? Uşaqlarda keçməyən uzanmış sarılıqlar, uşaq çox yuxuya meyilli olur, böyük əmgəyin, arxa əmgəyin açıq qalması, iştahsızlıq,
dəri quruluğu, kobud səslə ağlama, ana uşaqda artıq sinir, psixi inkişafdan geri qalmalar görür, yemədə iştahsızlıq görür. Yəni bu kimi əlamətlər varsa və s. tənəffüs çatmamazlıq və s. saymaq olar bunları. Bu artıq uşaqda biz hipotiroidozdan şübhələnə bilərik. Lakin bu halda şübhələnib yenə də biz bunun diaqnozunu qoyarsaq, bu artıq gecikmiş bir haldır. Və bəzən olur, fikir verirsiniz, uşaq gecikmiş halda gəlir, yəni bu diaqnoz ona qoyulmayıb, bu keçici bir hipotiroz olub. Lakin keçici olduğu üçün vaxtında aşkarlanmayıb deyə hormonlar normal səviyyədədir. Lakin uşaqda əqli inkişaf var. Biz bunun qarşısını ala və səbəbini də tapa bilmirik ki, bu hipotirioza bağlıdır. Bəs nə etmək lazımdır? Nə etmək? Ona görə deyirəm ki, hər doğu özəl xəstəxanalarda ya dövlət xəstəxanalarda bu testi analar özləri də tələb etməlidir, testin cavablarını da görməlidir, özləri də bunu araşdırmalıdır. Yəni, sağlam bir uşaq dünyaya gətirmək istəyirlərsə, bu test çox vacibi bir testdir. Müalicəsi bəs necə aparılır? Müalicəsi, yəni, yenə deyirəm, yəni, aşkarlandı bu anadan gəlmə hipotiriozdursa, əgər vəzin çatmamazlığına bağlıca, bu vəzi heç yoxdursa, biz buna daimi hipotiroz deyirik. Yəni, bu uşaq daimi bu hormonları alacaq. Ömür boyu alacaq. Bəli, ömür boyu bu hormonları qəbul edəcək. Yox, əgər bu keçici hipotirozdursa, bu ananın yod çatmazlığına və ya yod artıqlığına və ya uşağı bəzən görürsə doğum evində göbəyi yodla işlənməsi və yaxud dəriyə yod istifadə olunması. Çünki bu yod dəridən sorulur. Yəni, bu kimi hallar, bunlar keçici hipotirioz ola bilir. Anadan keçən antitellər, dediyimiz o Haşimoto xəstəliyi uşağa keçir. Yəni, bunları müəyyən müddət, 3 il müddətində nəzarətdə saxlanılır, dərman verilir. Daha sonra 4-6 həftə fasilə olunur, təkrar hormonlara baxılır. Yəni, bunu həkim dəqiqləşdirir. Yəni, ondan sonra dərmana ehtiyac qalmır. Lakin vəzi çatmamazlığı varsa, bunu ultrason vasitəsilə, sintigrafiya vasitəsilə, bəzən ultrasonda baxılır, vəzi görünməyə bilir. Yəni, bu vəzinin olmaması da demək deyil. Bunu sintigrafiya göstərə bilər. Çünki dilin kökündə də yerləşə bilir vəzə. Hətta sintigrafiya da göstərə bildiyi harada göstərməyə də bilər. Çünki bu anadan keçən antitellərin blokada olunmasına bağlı da ola bilir. Ona görə, yəni, burada dəqiq diaqnoz, düzgün diaqnoz önəmlidir və təbii ki, uşaqda bu aşkarlanıbsa, endokrinologa yönləndirmək çox vacibdir. Deyək ki, qalxana bənzər vəz var, yerindədir, funksional fəaliyyət aşağıdır. O zaman dərman qəbulu təyin olunur, hormonal müalicə başlanır. Müəyyən müddətdən uşaq inkişaf etdikcə o vəzin ölçüsü də böyüyür. Ola bilərmi ki, hormonal artıq balans tənzimlənmiş olsun və dərmanlara stop deyək? Yəni, əgər vəzi varsa, təbii ki, uşaqda bu vəzi hissəvi varsa, ya vəzi hormon ifraz olunmursa, bunu təbii ki, uşağa ildə mi, ya bir yaşı varsa, ayda iki dəfə mi, bu hormonlar olunur, baxılır səviyyəsinə. Yəni, onu həkim təyin eləyir. Vəzinin təbii ki, olması daha vacibdir, nəinki heç olmaması. Yəni, bu artıq daimi bir hipotiriozdur. Yəni, ömür boyu uşaq bu hormonları almalıdır. Və burada da həkim təyinatına çox diqqət yetirmək lazımdır bəli, bəli, ki, normanın daha da üstünə çıxmış olmasın qanda tiroid. Bilirsiniz hipotiroz nədir? Hipotirozla hipertiroz hər zaman T4-lə TSH bir-birinə ziddir. Yəni, tiroksin hormonu, yəni T4 səviyyəsi. T4 düşərsə, bəli, TSH qalxır. TSH düşərsə, T4 artır. Bunlar hər zaman bir-birinə ziddir. Yəni, T4 düşüb, TSH artması hipotiroz, TSH-ın yüksəlib, T4-ün düşməsi isə bu hipertiroidozdur. Yəni, bunu Graves xəstəliyi, autoimmun Haşimotolar, yəni bunlarla diferensiasiya etmək lazımdır. Tiroidit, autoimmun tiroiditlə bağlı müraciətlər ola bilərmi uşaqlarda? Bəli, yəni autoimmun tiroiditlər də uşaqlarda sonradan yaranan bir tiroid xəstəlikləridir. Daha çox, məsələn, anada varsa, bu uşaqlarda olma ehtimalı çoxdur. Lakin sual oluna bilər, anada yoxdursa uşaqda ola bilərmi? Bəli, yəni bu halda mümkündür. Lakin anada varsa olma ehtimalı daha çoxdur. Haşimotolar daha çox ergənlik, yəni böyük uşaqlarda biz bunu müşahidə edirik. O da autoimmundur. Yəni, tiroid vəzi öz hüceyrəsinə qarşı sanki düşməndir. Yəni, onu parçalayır. Və bu hormon çatmamazlığına gətirib çıxar. Yəni, T4 düşür, TSH artır. Yəni, autoimmun tiroidlərdə daha çox biz antitepo dediyimiz, yəni bu baxılır qanda. Yəni, bu varsa, hətta hamilə qadınlarda bu tiroksin dediyimiz dərmanı kəsməməlidirlər. Yəni, daha çox bu hamilələr üçün bir az risk yarada bilər. Çünki hamilə zamanı uşaqda
bu hormonların keçməyi, çünki 6 ayına qədər uşaq anadan alır o hormonlar. Yəni anada bu çatmırsa, uşaqda da çatmamazlığa gətirib çıxa bilər. Ona görə ananın hamiləlik vaxtı da bu hormonları alması çox vacibdir. Yəni uşaq da əgər anada autoimmun Hashimoto varsa, sonrasında onun da dəyərlərinə baxılmalı, dəyərləndirməlidir, bəli. Yəni keçici bir hansı yaş qrupunu biz ilk 6 aydan bəhs etdik. Əslində daha erkən yaşlardan söhbət getdi. Çünki daha sonralar gecikmiş hesab olunur dedik. Bəli, bəli. İlk 6 aya qədər. Bu da topuq qanı testinə bağlıdır. Yəni topuq qanı testindən sonra bilinir ki, müraciət olunsun ya yox, deyil mi? Bilirsiniz necə, anadan oldu, yəni var, yoxdur. Bütün uşaqlarda rutin kimi olunmalıdır. Lap bu aşkarlandı, aşkarlanmadı. Yəni buna bütün klinikalar etməlidir. Yəni biz deyə bilmərik, məsələn, 100 xəstə olsun, lap 90-ında çıxmasın, 10-unda çıxsa belə, yəni bu rutin kimi hamıda olunmalı. Çünki əqli inkişafdan geri qalan bir uşaqdır. Yəni amma bu uşaq digər uşaqlar kimi normal, IQ-su normal bir uşaq ola bilər. Ona görə hər kəsə olunur. Məsələn, ola bilər testdə. Dedik ki, vəzin hissəvi var, az hormon ifraz edir. Bu, çıxmaya bilər topuq qanı testi zamanı. Bunu daha sonra təkrar alınır, damardan TSH qan alınır, TSH-ın ölçümü aparılır. Yəni, bunda dəqiq bu uşaqda bu xəstəlik varmı, yoxmu dəqiqləşdirilir. Bu xəstəliklərin genetik xüsusiyyəti varmı? Bunun, bəli, genetik keçmə səbəbi var, amma əsas səbəb vəzin diskineziyasıdır, yəni vəzin olmamasıdır. Əsas burada səbəb vəzin çatmamasıdır, yəni bu vəz yoxdur, əsas buna bağlıdır. Səbəbləri çoxdur, yəni genetik də ola bilər, keçici də ananın yod qəbulu, artıqlığı, əksikliyi ona bağlı ola bilər. Ətraf mühit kirliliyidir, yaxşı qidalanmamadır, vitamin çatmamazlığıdır, bax bunlara bağlı da ola bilir, bəli. Az sonra biz diferensial diagnostikada üstadcıyıq, hansı xəstəliklərin ayırmaq olar bunları. Əlbəttə dedik ki, necə diagnoz qoyulur, amma hər halda düşünürəm, gecikmə ilə müraciət edən pasiyentlərin sayı heç də az deyil. Midlife klinikasından təşrif buyurmuş həkim pediatr Afa xanım Səfərova ilə bərabər biz qalxana bənzər vəzi xəstəliklərini uşaqlarda müzakirə edirik. Hormonal çatışmazlıqdan danışdıq, autoimmün tiroiddən danışdıq. Əslində, bunlar hər biri çox böyük bir geniş mövzulardır. Sadəcə, biz ilkin məlumatları çatdırmaq istəyirik. Əsas odur ki, müraciət edəsiniz. Bax, bu əlamətlər varsa, müraciət edəsiniz ki, daha da gecikməsin. Onsuz da əqli və fiziki inkişafdan geri qaldı uşaqlar. Daha nə qədər çox keçərsə üstün, bir o qədər də geri dönülməz proseslər meydana gələr və sadəcə əqli inkişaf deyil, orqanlı və sistemlərin inkişafı da burada çox aşağı düşmüş olur və yanaşı xəstəliklər qoşulur, sıra xəstəliklərdən söhbət gedir. Sujetimizi gəlin izləyək, sonra söhbətimizi davam edəcək. Söhbətimizə davam edirik. Diqqətli olaq, çünki bu həqiqətən də çox önəmli bir mövzudur. Çünki həyatın olmazsa olmaz dediyimiz üzvlərindən biri qalxana bənzər vəzin problemindən bəhs edəcək, özəlliklə uşaqlarda. Nədən uşaqlarda daha önəmlidir? Çünki uşaqlar böyüyün kiçik modeli deyil. Onlar inkişafda olan bir orqanizmdir və inkişafdaysa əgər inkişaf etməsinə səbəb olan bəzi faktorlar var. Onlardan biri də məsələ, bax, bu vəzidir, qalxana bənzər vəzidir. Orada funksional çatışmazlıq istər-istəməz, əlbəttə ki, inkişafa təsir edəcəkdir, özə ciddi anlamda təsir edib, elə bundan danışdıq. Diferensial diagnostika ilə bağlı fikirlərimi söyləyəcəm, amma siz... Bəzən analar gəlir, məsələn, uşağım hiss eləyirlər ki, boydan inkişafından geri qalma var, ya saç quruluğu, saç dökülmə, inkişaf zəifdir, qəbizlik, ishal, yəni bu kimi hallarda da bu hormonların baxılması vacibdir. Çünki bu çox önəmli vacibdir və bütün orqanlara təsir göstərir. Yəni, orqanizmdə mən deyərdim ki, bu ən önəmli bir vəzdir. Yəni, belə hallarda da, yəni şikayətlərlə mütləq qanda T4 və TSH-ı yoxlamaq lazımdır.
TSH-ı deyək ki, yoxladıq. TSH normadan yüksəkdir, yəni hipotiriozu var, az öncə vurğuladınız ki, amma dərman qəbulu zamanı. Nə ilə bağlı ola bilər? Yəni TSH-ın yüksəlməsi dərman qəbul edirsə, keçmirsə də bunu demək istəyirik. Bəli, bəzən olur ki, belə hallar dərman qəbul etsə də, yəni xəstə deyir, mənim TSH-ım da düşmür, yəni əlamətlərim də azalmır. Yəni əlamətlərin azalmamağı bu ola bilər. Bəzi xəstələrdə biz heç əlamət də görməyə bilərik bu Hashimoto-lar zamanı, hipotiroiditlər zamanı. Lakin bu nəyə bağlı ola bilər? Ola bilsin, dərmanın dozunu yetərli qədər almır. Yəni bu həkim bunu düzgün təyin eləməlidir analizlərə baxıb, yəni doğru dozda verməlidir bunu. Və bir də L-tiroksin dediyimiz, yəni bu hormonu qəbul edərkən çalışmaq lazımdır, digər dərmanlarla arada 4 saat fasilə olsun. Məsələn, antasidlər vardır ki, alüminium hidroksiddir, digər antasidlərdir. Çünki həmin bu L-tiroksin turş mühitdə, yəni sorula bilmir. Yəni turş mühitdə əridiyinə görə onun malabsorpsiyasına mane olur. Dəmir preparatı olsun, proton pompa inhibitorları olsun. Yəni bu dərmanlarla eyni vaxtda bunu içmək məcburiyyətindədirsə, mütləq arasında 4 saat fərq olmalıdır. Bir də L-tiroksin səhər saatlarında ac qarnına qəbul olunmalıdır. Yemək minimum 1 saat sonra qəbul oluna bilər və bu dərmanlar da varsa bununla yanaşı arasında 4 saat fərq olmalıdır. Bu tip dərman və çölyak xəstəliyi və digər xəstəliklər də onun malabsorpsiyasını gecikdirə bilir, yəni şərait yarada bilir ona görə. Əlamətlərini digər, məsələn, əqli inkişafdan bəhs etdik. Digər xəstəliklərdən necə ayırd etmək mümkündür? Uşaqlardan biz qeyri-adekvat dövrlərdən daha az yaşlı uşaqlardan söhbət gedir. Bu məlumat sırf qeyri-peşəkarca yanaşma olmasın deyə valideynlərə aiddir. Necə davranmalıdır? Yəni, valideyn, yəni indi qeyd etdim də, çox az valideyn bu testdən istifadə olunur və ya klinikalarda artıq yeni olaraq hər yerdə olunmağa başlayıb. Yəni, ana görür ki, məsələn, uşaqda uzun müddət keçməyən sarılıq varsa, yəni xəstəxanada bu sarılıq nəyə bağlıdır? Sarılıqlar da bilirsiniz, müxtəlif olur. Hətta ana südünə bağlı olan sarılıq bu fizioloji sayılır, o da uzun müddət çəkə bilir. Yəni, bu normal sarılıqdır, fizioloji sarılıqdır və bu zaman həkim uşağı müayinə edərkən dediyimiz əlamətlər, uşaqda yuxuya meyillik, iştahsızlıq, dəri quruluğu, keçməyən sarılıq, arxa əmgəyin hələ də bitişməməsi və bu kimi hallar görürsə, təbii ki, hipotiriozdan şübhələnir həkim və bu zaman qanda bu hormonlara baxılır. Və bu zaman baxıldığı zaman hormonların yüksək olması bizə bu diaqnozu təsdiqləməyə kömək edir. Və bir də nəyə qeyd etmək istərdim? Məsələn, anadan gəlmə hipotiriozu olsun, ya digər zob xəstəlikləri olsun da, xəstələrin dediyi kimi, bəzən bunları böyük yaş qruplarında və yaxud da böyüklərdə olsun, revmatizma ilə qarışıqsalaraq daha çox xəstələrə revmaprobanı verdirməyə məcbur olurlar. Ki, sanki bunlarda revmatizma var. Niyə? Çünki bu L-tiroksin sinir, skelet və əzələlərə də təsir göstərir. Onlara təsir göstərdiyinə görə sırf düzdür, oynaqda iltihab yaratmır. Lakin həmin bu oynaqda, məsələn, artritlərdə olan güclü ağrılar qədər belə ağrılar meydana çıxa bilir. Bu xəstələr də bu məcbur edir ki, revmaproba, bəlkə revmatizm var məndə deyə düşünür, lakin altda yatan bir L-tiroksini, TSH-ı yoxlaya bilər. Yəni, buna bağlı ola bilər. Artması, azalmasına bağlı ola bilər. Yəni, bunu da qeyd etmək istəyir. Madəm anadan gəlmə olaraq biz bu problemlə bəhs edirik, o zaman bir az da daha analara məsləhət verməyimiz lazımdır. Analardan, bəli, çox gözəl dediniz. Çünki hamilə vaxtı bəzən görürsən ki, analarda olur. Məsələn, soruşanda ki, bu hormonlara baxdırmısan? Yox. Məsələn, deyir, bizdə nəsildə yoxdur. Yəni, anada hamiləlik zamanı, yəni fizioloji olaraq da bu hormonlarda dəyişiklik müşahidə oluna bilər. Ona görə ana periodik olaraq, yəni o həkimin nəzarətində bu hormonlara baxmalıdır. Əgər fizioloji olsa, fizioloji olaraq nəsə problem varsa, hətta Hashimoto-su olan analar, mən deyərdim ki, bu L-tiroksini kəsməməlidirlər. Çünki uşağa bəli ciddi təsiri ola bilir. Belə analarda ürək bulanma, qusma, yəni toksikoz dediyimiz hallar daha çox müşahidə olunur. Yəni uşağın sağlamlığı nöqtəyi nəzərindən bunları etməlidirlər.
özlerinde eğer problemleri varsa. Bəli, çünkü dediğim kimi uşaq anadan alır bu hormonları 6 ayına kadar. Eğer ana bunu içmezsə, uşaqda anadan gəlmə bir hipotiroz aşkarlanarsa, bu artık sinir hüceyrələrin inkişafı için vacib bir hormondur. Ola bilər mi ki, anada qalxana bənzər vəz problemi yoxdur, ama uşaqda bəli, var? Bəli, onu mən bir az önce qeyd etdim. Bəzən... O zaman nəyə diqqət etsin analar hamiləlik vaxtı? Hamiləlik vaxtı ana eğer hormonlarını yoxlayırsa, anada, yəni məsələn, ana deyir, məndə hormonlarım normal idi, ailədə belə bir problem yoxdur. Yəni, heç belə bir problemlə rastlaşmamışıq. Amma uşaqda o yüzden deyirəm, anadan olduğu günə topuq testinin vacibliyini hər zaman, yəni mən bunu çatdırmaq istəyirəm. Yəni, anada yoxdur, uşaqda anadan gəlmə bir hipotiroz müşahidə oluna bilər. Xanımlarda zərərli vərdişlər belə bir... Aha. Uşağın dünyaya gəlməsinə təsir edir. Təbii ki, təsir edə bilmir. Az öncə dedim, ətraf mühitdir, faktorlardır, zəif qidalanmadır. Dediyiniz bu zərərli vərdişlər xüsusilə vitamin, minerallarının az qəbul olunmasıdır. Məsələn, indi qidalar da çox keyfiyyətli deyil. Periodik olaraq, məncə, vitaminlərdən istifadə etmək, siz az öncə qeyd etdiniz, defavit D vitamini çatmazlığı indi hər kəsdə var. Yəni, bunu profilaktik kimi etmək, istər hamilə, istər hamilə olmayan analar və uşaqlara bu vacibdir. Afaq Səfərova ilə bərabər söhbətimiz davam edir. Zamanımız qaldıysa, zamanımız çox az qalıb, təxminən 4 dəqiqə zamanımız qalıbdır. Mən istəyərdim ki, bir daha səslənim burada. Medilife klinikasına müraciət etmək lazımdır. Medilife klinikasına əlaqə nömrələri ekranlarınızda canlanır. Programla xarab oyuncu zəng edərək müraciət edə bilərsiniz. Biz bugün qalxana bənzər vəz xəstəliklərindən danışırıq, amma o demək deyil ki, sırf qalxana bənzər vəz xəstəliklərindən bağlı müraciət etmək lazımdır. Bu sadəcə ən ciddi nəticələr, ağırlaşmalar ortaya verə biləsi xəstəliklər sırasındadır. Uşaqlarla bağlı hər hansı bir problem varsa, bax, əlaqə nömrəsində görürsünüz, zəng edərək həkim pediatra, yəni Afaq xanıma müraciət edə bilərsiniz. Ayrıca vaxtında müraciət burada çox önəmlidir. Hər birimizdə əslində bu keçərlidir, bu süslər böyük olsun, istər uşaq olsun, amma uşaqlarda özəlliklə, çünki inkişaf periodu var. Bəli. Bu inkişaf periodu zamanı bir revanş var. Orqan və sistemlərin tam hər birinin yetişdiyi bir an var. Yəni bir meyvənin belə yetişdiyi bir zaman olur. O zamanı keçərsən, o mövsümü keçərsən, o meyvəni o ağaçda görməyəcəksən, deyil mi? Hər birimizin belə yaşadığımız bir müddət var. O müddətdən sonra o həyatda olmuruq biz. Hər bir orqan və sistemin də bəlli bir inkişaf periodu var. Tam hazır olduğu fəaliyyət göstər, tam gücü ilə fəaliyyət göstərdiyi bir period var və sonra isə bizim ona xidmət edəcəyimiz bir period var. Bax, uşaqlardan danışırıqsa bu inkişaf periodundan söhbət gedir, o birinci periodda. Yəni. Burada dəstək verəsi hər şey var orqanizmdə, amma onları biz bəzən yetərli qədər dəyərləndirmədikdə, ehtinatsız yaraşdıqda, özəlliklə öz başına evdə dərman qəbulu, bax buna da elə istəyərdim münasibətinizi bildirəsiniz, öz başına valideynlərin evdə həkimlik etmələri, qonşuya yazılan reseptdən istifadə etmələri, bax bunlar hamısı ağır nəticələrlə gətirib özünü çıxardır. Bir, yanlış müalicə gedir, ikinci, sağlam orqanlara da zərər vermiş olursunuz, deyil mi? Bəli, tamam. Valideynlərin evdəki... münasibəti bax, uşaqlara yerli yersiz antibiotiklərin istifadəsi. Onu nə qədər deyirik, yəni xeyri, tək antibiotik yox, yəni bir-birlərinə məsləhət verirlər, yəni mən belə etdim, bəlkə o uşaqda başqa bir xəstəlikdir, əlamətlər oxşaya bilər, lakin diaqnoz tam başqa ola bilər, lab adi viral infeksiya olsun, üst-yuxarı tənəfüs yolu xəstəliyi olsun, bu halda belə, yəni öz başına dərman vermələri doğru deyildir. Ümumi olaraq, analara tövsiyələriniz var mı? Mən analara elə bu mövzumla bağlı nəyi demək istərdim. Yəni, ən çox da yeni doğuma hazırlaşan analara ki, yəni xəstəxanada bu az öncə qeyd etdiyimiz screening test, yəni topuq qanı testini özləri də tələb etsinlər. Hətta bu test olunandan sonra onun nəticələrinə baxsınlar, görsünlər, bundan əmin olsunlar ki, yəni bunların uşaqlarında gizli gedən metabolik xəstəliklərdən, orada 4-5 metabolik xəstəlik var, onlar yoxlanır. Yəni bunların uşaqlarında bu tip xəstəliklər yoxdur, yəni əqli inkişaf, gələcəyində uşağın əqli inkişafında heç bir problem yaranmayacaq. Çünki bir ana üçün sağlam evlat məncə ən böyük zənginlikdir. Əlbəttə. Ailə bir ocaqdır, övladsa onun istisidir. Təşəkkür edirəm. Minnətdaram dəvətimizi qəbul edib iştirak etdiniz və elə programın əvvəlində də sayənizdə ortasında da vurulanmış olduq Depavit D3 D vitamini olaraq qida əlavəsidir. Mən də qeyd edim, yəni uşaqlarıma sırf Depavit verirəm. Çox sağ olun. Mütləq istifadə etmək lazımdır.
Midlife klinikasına müraciət etmək lazımdır Afaq xanımla əlaqə saxlamaq üçün. Biz isə əlbəttə sonda yenə Depavit D3 haqqında fikirlərimizi bir daha vurğulayacağıq.